İlk dəfə Azərbaycan Respublikası Prezidentinin 1992-ci il 18 sentyabr tarixli fərmanı ilə təsis edilmiş və 1991-ci ildə Azərbaycanın dövlət müstəqilliyinin vəfasından sonra Azərbaycan ordusunun yaradılması barədə Azərbaycan Ali Sovetinin qərarının qəbul edildiyi tarix 9 oktyabr Azərbaycan Respublikası Silahlı Qüvvələri günü elan edilmişdir. Azərbaycan Respublikası Prezidentinin 22 may 1998-ci il tarixli fərmanına əsasən həmin fərman qüvvədən düşürülmüş və 26 iyun tarixi Azərbaycan Respublikaları Respublikası Silahlı Qüvvələri günü elan edilmişdir. Mənə ordu gərək deyir, xəstəyə dərman kimi, mənə ordu gərək deyir, nəfəs kimi, can kimi, mənə ordu gərək deyir, sarsılmaz cahan kimi, ordun varsa yurdun var, ordun yoxsa yurdun yox. İnamsız bir qartalın qanatları gərilməz, döyüşsüz azadlığın meyvələri gərilməz, şəhidsiz bir millətin vətən ruhu dirilməz. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan. Ordun varsa yurdun var.